Türkiyədə baş verən zəlzələdən sonra güclü texnologiyadan istifadə edilərək süni zəlzələ yaradılması yenidən gündəmə gəldi. Xüsusilə də ABŞ-da bəzi layihələrdə istifadə olunan harp texnologiyasının Türkiyədəki zəlzələ ilə birbaşa əlaqəsi olduğu səsləndirildi. Ancaq bu ilk deyildi. Daha əvvəldə baş vermiş təbii fəlakətlərin arxasında harp dayanırdı. 2010-cu ildə Haiti'de baş verən 7 bal gücündə zəlzələ, 2011-ci ildə Yaponiyada baş verən 9 bal gücündə zəlzələ və tsunami, 2010-cu ildə Çilidə baş verən 8.8 bal gücündə zəlzələ, 2006-cı ildə Filippində baş vermiş torpaq sürüşməsi. Bu fikirləri səsləndirənlər konkret olaraq harpın hansı vasitə və üsullarla dağıdıcı zəlzələ və ya tsunamilərə səbəb olduğunu izah edə bilmirlər. Onların fikrinə görə proseslərin detalları ABŞ dairələri tərəfindən gizlədilir. Harp texnologiyası bütün zamanların ən dahi mühəndislərindən biri olan Nikola Tesla ilə əlaqələndirilir. ABŞ ordusu Tesla'nın enerji transferi ilə bağlı fikirlərini və tədqiqatlarını izləyirdi. Ona görə də enerjini dünyanın hər hansı nöqtəsinə istiqamətləndirə biləcək bir silah istəyirdilər. Tesla bunu istəməyərək qəbul etsə də silahı ixtira eləyə bilir. Sonradan əldə etdiyi silahın həqiqi gücünü gördükdən sonra parçalayır və istifadə olunmasının qarşısını alır. Ancaq silahı dağıtsa da ona aid sənədlərini saxlayır və bu sənədlər onun ölümündən sonra ABŞ ordusunun əlinə keçir. Sənədlər aşkarlandıqdan sonra bir çox mühəndis, alim və tədqiqatçı bu silah üzərində yenidən işləməyə başlayır. Nəticədə silahı əldə edən güclər onu gizlətmək üçün HARP adlı proyekt həyata keçirirlər. Alyaskada böyük tarlada yerləşdirilən yüzlərlə iri antenaların dünyanın istənilən nöqtəsinə ionosfer təbəqəsindən istifadə etməklə güclü radio dalğalar göndərərək təbii fəlakətləri tətiklədiyi deyilir. İnsanların dilinə dastan olan, haqqında bir çox iddiaların real faktlardan daha çox danışıldığı hekayə budur. HARP qütb parıltılarının qanunlarını, dinamikasını, mexanizmlərini və əsas təsir şəraitini öyrənmək üçün həyata keçirilən elmi tədqiqat layihəsidir. Bundan başqa, proqramın əsas məqsədi ionosferin xüsusiyyətlərini və davranışını öyrənmək, qanunlarını anlamaqdır. İonosfer elektriklə yüklənmiş çox sayda atom və molekul ehtiva eləyən bir bölgədir. Bu yüklü hissəciklər kosmosdan, əsasən günəşimizdən gələn radiasiya sayəsində yaranır. Bu radiasiya atmosferdəki neytral atomları və hava molekullarını vurur və onları elektrik enerjisi ilə doldurur. Əsasən atmosfer və magnetosfer arasında keçid olan ionosfer, atmosferin günəşdən gələn radium və ultrabənövşəyi şalarını ona çata biləcək qədər incə olduğu, ancaq bu şaları udmaq üçün kifayət qədər molekulların olduğu qalın bir yerdir. İonosfer olduqca dəyişkəndir. Dəqiqələr, saatlar, günlər, fəsillər, hətta illərin bir-birini əvəzlədiyi hər an onun profili də dəyişir. Bu profil yerin magnet qütblərinin yaxınlığında daha da mürəkkəbləşir. Bu mürəkkəblik bizim müşahidə etdiyimiz qütb işıqları kimi fiziki təsirlər yarada bilər. İonosferi ölçmək olduqca çətindir, çünki hava qatı nazik olduğu üçün hava şarları ora çata bilmir. Peyklər isə hava qatının qalın olmasına görə burada orbitə çıxa bilmir. HARP kimi bir digər proyektdə Norveçin Tromsø şəhərinin yaxınlığında yerləşən ionosfer qızdırıcısıdır. Burada ionosfer qatına 2-10 MHz diapazonunda radio dalğalar göndərərək onu tətikləyir və necə reaksiya verdiyini öyrənirlər. HARP da eyni işi daha yüksək və güclü tezliklə görməyi bacarır. Amerikan hərbi qüvvələri ionosferi araşdırmaqda olduqca maraqlı idilər. Çünki atmosferin bu hissəsi radio dalğaların transmissiyasında böyük rol oynayırdı. HARP ionosferdən gələcək reaksiyaları öyrənmək üçün dalğalar göndərir. Bunun əsasında da atmosferin bu hissəsini daha dəqiq ölçmək yollarından birini yaradırdı. ABŞ hərbi gəmiləri dünyanın bir çox yerində hərəkət edir. Xüsusilə sakit və Atlantik okeanlarda mövcud olan qüvvələrlə birbaşa əlaqə saxlamaq, heç bir vasitə olmadan məlumə ötürmək ordu üçün olduqca vacib idi. HARP proyektinin dolayı məqsədi də məhz bu idi. Proqramın əsas məqsədi daim günəşdən gələn şüalara reaksiya verən ionosferin fizikasını və təbiətini anlamaqdır. Günəş partlayışları zamanı günəşdən ayrılan dalğalar yerə doğru hərəkət edərək kommunikasiya və elektrik şəbəkələrini sıradan çıxara bilər. Ancaq ionosfer təbəqəsində baş verən hadisələr o qədər maraqlıdır ki, bu cür güclü dalğaları idarə edə bilən təbəqə bəşəriyyətin texnoloji inkişafı üçün də vacib ola bilər. Hər hansı səbəbdən yer kürəsi təhlükə qarşısında qalsa, ionosferdə baş verənləri anlamaq bəşəriyyəti gözləyən təhlükələrin qarşısında ola bilər. HARP proqramı 1990-cı ildə təsdiqlənmiş, bazanın tikintisinə isə 1993-cü ildə başlanmışdı. 2003-cü ildə isə fəaliyyətə keçmişdi. HARP proyekti ümumi olaraq 290 milyon dollara başa gəlib. Ancaq ABŞ ordusu proqramın istədiyi nəticələri əldə edə bilmədi. 2013-cü ilin may ayında isə HARP proqramı müvəqqəti olaraq dayandırıldı. Yeni idarəçilərə təhvil verilənə qədər fəaliyyət göstərmədi. 2014-cü ildə isə ABŞ hərbi qüvvələri HARP proqramını tamamilə dayandırdılar. Ancaq proses 2015-ci ilə qədər təxirə salındı. Elə həmin ilin avqust ayında Alyaska Fairbanks Universiteti HARP proqramının yeni idarəçisi olaraq laboratoriyaları tədqiqatçılar üçün açıq elan elədi. Konspirasiya nəzərətçiləri HARP proqramı çərçivəsində həyata keçirilən layihələrin göründüyündən daha fərqli olduğunu inanır. Onların fikrincə HARP ilə qlobal istiləşməyə təsir edilir, süni zəlzələlər yaradılır, təbii fəlakətlər tətiklənir, hətta səmada bənzərsiz səslər yayılır.
Daha çox sosial mediada yayılan bu tip məlumatların arxasında həmişə harp ilə əlaqəli fikirlər görmək mümkündür. Məsələn, 2011-ci ildə Yaponiyada baş verən zəlzələ və tsunaminin, 2013-cü ildə baş verən Oklahoma tornadosunun, 2006-cı ildə Filippində baş verən torpaq sürüşməsinin, son olaraq isə 2023-cü ildə Türkiyədə baş verən zəlzələnin birbaşa olaraq harp ilə əlaqəli olduğu gündəm oldu. Bunun ən məşhur nümunələrindən biri sosial mediada paylaşılan bu şəkildir. Bir çox insan bunu üzən harp silahı kimi adlandırır və baş verən zəlzələlərin birbaşa bu silahla tətikləndiyini iddia edir. ABŞ ordusu nüvə hücumlarından qorunmaq üçün bir çox radar quraşdırıb. Radarların quraşdırılması mümkün olmayan ərazilərdə isə bu cür mobil cihazlardan istifadə olunur. Həmin kürələrin içində isə dünyanın ən güclü radar mexanizmləri mövcuddur. Belə nəzəriyyələrin sayı çox olsa da əsas sual budur. Dağıdıcı zəlzələ yaratmaq üçün nə qədər gücə ehtiyac var? Ümumi olaraq harp proyekti çərçivəsində mövcud olan bütün qurğuların müəyyən təsir etmə limiti var. Amma onlar birbaşa və ya dolayı yolla təbii fəlakətləri tətikləyə bilməzlər. Məsələn, 2011-ci ildə Yaponiyada baş verən 8 nöqtə bal gücündə zəlzələ, tədqiqatçılara görə hər biri 50 kiloton gücdə olmaqla 600 atom bombasının eyni anda partlamasına bərabər idi. 2023-cü ildə Türkiyənin Kahramanmaraş bölgəsində baş verən 7.8 bal gücündə zəlzələ də təxminən 300 atom bombasının eyni anda partlamasına bərabər idi. Bu elə bir gücdür ki, bu gücü idarə etmək, ionosferdən istifadə etməklə istənilən bölgədə tətikləmək mümkün deyil. Əgər belə bir texnologiya mövcud olsaydı və zəlzələ yaratmaq üçün yerin 10-12 kilometr dərinliyinə enib bu qədər atom bombası yerləşdirib eyni anda partladılsa belə, zəlzələnin olacağının heç bir garantiyası yoxdur. Yəni tektonik layların niyə aktivləşdiyi, nə səbəbə, hansı istiqamətdə hərəkət etdiyini bilmədiyimiz üçün süni fəlakət cəhdlərinin nəticəsiz qalma ehtimalı çoxdur. Bu qədər fiziki güc tələb edən bir fenomenin hava yolu ilə nəyisə tətikləməsi, xüsusilə də heç bir qurğu olmadan enerji ötürülməsi nə qədər məntiqli səslənə bilər. Sadəcə ABŞ-da tornadolar səbəbindən iqtisadiyyata milyardlarla dollar zərər dəyir. Əgər harp düşünüldüyü kimi uğurlu təsir etmə mexanizminə sahib olsaydı, birinci növbədə bu məsələni həll etməyə çalışardılar. Stanford Universitetinin professoru Umran İnanın məşhur Popular Science jurnalına verdiyi müsahibəsində harp cihazlarının dünyanın iqlim və ya seismik aktivliklərinə təsirinin mümkün olmadığını izah eləmişdi. Harp olduqca yüksək radiasiya yaymaq qabiliyyətinə malik olsa da, bu bir ildırımın yerə təsirindən olduqca aşağıdır. Dünyada isə hər saniyədə təxminən 50-100 aralığında ildırım çaxır. Harp cihazlarının bu qədər gündəm olmasının səbəbi burada aparılan araşdırmaların tərkibinin elmi olaraq açıqlanmamasıdır. Harp proyektinin laboratoriyaları, yəni gördüyümüz antenaların olduğu ərazi hamı üçün açıq deyil və buradakı tədqiqatçılar harp ilə bağlı araşdırmalar haqqında kifayət qədər informasiya vermir. Bu iddialardan və tənqidlərdən sonra Alyaska Fairbanks Universiteti proqram tərkibində bir müddət sonra Qakonada yerləşən ərazini ziyarətə açıq elan etmişdi. Bəs onda insanlar niyə konspirasiyalara inanmağa və yaymağa meyillidirlər? Bu artıq digər videonun mövzusudur. Əgər bu mövzu sizin üçün maraqlı olsa, bu barədə də video hazırlaya bilərik. Video faydalı oldusa və bəyəndinizsə, bəyənməyi və abunə olmağı unutmayın. Növbəti videolarda görüşənədək.